İstedatlı müğənni İlqarə Kazımovanı siz belə hələ görməmişdiniz. Klipimin ən eksklusiv görüntülərini yalnız onlarda görə biləcəksiniz. Eynimə həbətim ayrı-ayrı Yenə inşallah kliplə bir yerdə eşidəcəklər, görəcəklər. Belə alındı ki, hamısı bizim dostlarımızdır. Rəqsdən tutmuş rejissor hamı bizim yaxınlarımızdır. Rejissor Anar Hüseynov. Klipin prodüseri kim ola bilər? Bu sualın cavabını siz məndən yaxşı bilirsiniz. Aygün Kazım. Aygün Kazım. Prodüser klipin pulunu ödür. Yəni hə. Alarım dance crew. O qrupla bir yerdə biz indi görək də işləmişik rəqsin üstündə görək necə alınır. Bugün siz mənim klip çəkilişimə gəlməmsiniz, əcəb eləmsiniz. İlqarə Kazımovanın klip çəkilişinə gəlmişsiniz. Mən bugün tamam başqa bir roldayım. Səhnə arxasında bir prodüser kimi, bir belə deyim, aktrisanın anası kimi, ondan sonra hərdən işıqçı kimi. Klipi çəkir mənim çox sevdiyim bir insan, mənim dostum Anar çəkir. Şov biznesin xanım sənətçilərinə iddialı rəqib gəlir. Ciddi rəqib gəlir. Kimlərəsə. Mənim yerimi qızım tutmalıdır. Heç kim yoxdur bu şov biznesdə, bu sənətdə, incə sənətdə kimsə. Bunu mən illər öncə söyləmişdim. Aygün Kazımovanın davamçısı ancaq onun qızı ola bilər. Çünki o potensial onun qızında var. Ara vermişdim, hazır deyildim, istirdim tam hazır olum, yəni ki, xaltura olmasın, özümdən razı olmuram heç vaxt tam. Çünki insan həmişə üzərində çalışmalıdır, çoxlu çalışmalıdır. Bizim klipimiz, mən əminəm ki, şov biznesdə klipləri olan müğənnilərin klipindən seçiləcək. Üstünlük verirəm Avropa sayağı, biraz başqa məqamlara üstünlük verirəm. Biz də İlqarəyə və bu klipin prodüseri Aygün Kazımovaya uğurlar arzu edirik. Və İlqarə əslində mənim ən böyük layihəmdir və bugün mən böyük layihəmin İlk işini, belə deyim, ilk işinə addım attım. Rəqqaslar İlqarənin dostudur. Burada bizim xüsusi öz operatorumuz var, Sadiq, o İlqarənin dostudur. Ondan sonra saç ustası Telman, bu bizim ailəmizin dostudur. Ondan sonra Kristina Azərbaycana ilk gələndə biz bərabər çalışmışıq və indi çox populyardır. Klipin hazır versiyasını isə onlar da gözləyin.